Prezident İlham Əliyev Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun 7,5 kilometrliyindən Masazır dairəsinədək olan hissəsinin yenidən qurulması çərçivəsində görülən işlərlə tanış olub. Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin tərkib hissəsi olan Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun 30 kilometrlik birinci hissəsinin açılışında iştirak edib. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda son illərdə mühüm sosial-iqtisadi və əhəmiyyəti ilə seçilən infrastruktur layihələri həyata keçirilir. Bunlar ümumilikdə ölkəmizin iqtisadi potensialını möhkəmləndirir. Əhalinin sosial vəziyyətinin daha da yaxşılaşdırılması istiqamətində aparılan işlərə böyük töhfə verir. Dövlət başçısının sərəncamı və tapşırıqlarına uyğun inşa olunan Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhəddə avtomobil yolu infrastrukturunun layihələrinin genişləndirilməsi, onların daha da müasirləşdirilməsi istiqamətində atılan növbəti mühüm addımdır. Bu layihə çərçivəsində yolun 7,5 kilometrliyinə Masazır dairəsinədək olan hissəsinin yenidən qurulması başa çatıb. Prezident İlham Əliyev bu layihə çərçivəsində görülən işlərlə tanış olmaq üçün bura gəldi. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov işlərin icrası ilə bağlı dövlət başçısına məlumat verdi. Layihə çərçivəsində Xırdalan dairəsinin altından keçən avtomobil tuneli genişləndirilib. Hər bir istiqamət üzrə əlavə tunellər inşa edilib. Bundan başqa yenidən qurma işləri zamanı Xırdalan dairəsinə qalxan və düşən hissələrdə iki hərəkət zolağı inşa olunub. Görülən işlər bu istiqamətdə yaranan tıxacların qarşısının alınmasında, avtomobillərin hərəkətinin intensivləşdirilməsinin təmin olunmasında mühüm rol oynayır. Sürücülərin və sərnişinlərin təhlükəsinin təmin olunmasına töhfə verir. Layihəyə uyğun olaraq Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhəddə avtomobil yolunun Xırdalan dairəsi yaxınlığında yeni dəmir yolu körpüsü də tikilib. Qeyd edək ki, bundan əvvəlki körpünün texniki göstəriciləri avtomobilin normal və təhlükəsiz hərəkətinə mane olurdu. Ona görə də həmin körpünün sökləri əvəzində yeni müasir standartlara cavab verən körpünün inşası ilə bağlı qərar qəbul edilmişdir. Layihənin icrası şəhərin bu hissəsində tıxacların qarşısının alınmasında, qatarların hərəkətinin təhlükəsizliyində böyük rol oynayacaq. Prezident İlham Əliyev Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin tərkib hissəsi olan Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhəddi yeni avtomobil yolunun Xızı rayonunun Yaşma və Giləzi qəsəbələri arasında yerləşən 30 kilometrlik birinci hissəsinin açılışında iştirak etdi. 150 kilometrlik yeni yol 4 hərəkət zolaqlıdır. Hazırda yeni magistralın Şabran rayonunun Gəndob kəndi və Qusar rayonunun Samur qəsəbəsi arasında yerləşən hissəsində tikinti yekunlaşmaq üzrədir. Yeni istiqamət üzrə inşa edilən bu magistral avtomobil yolu əvvəlkindən 13 kilometr qısadır. Yolun qalan hissələri gələn ilin ikinci yarısında yekunlaşdırılması planlaşdırılır. Yeni avtomagistrala Giləzi yaşayış məntəqəsi, Siyəzən və Şabran rayonları, həmçinin Quba-Xaçmaz avtomobil yolu ilə kəsişən ərazidən yol qovşaqları vasitəsilə daxil olmaq mümkündür. Yeni magistral avtomobil yolundan istifadə üçün ödənişin hər kilometr üçün yük və miniş avtomobillərinə görə fərqli məbləğdə olması nəzərdə tutulub. Bu yolun inşası beynəlxalq nəqliyyat əməkdaşlığı baxımından strateji önəm daşıyan Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizinin səmərəliliyini daha da artıracaq. Yolun inşası Azərbaycan layihədə iştirak edən ölkələrlə iqtisadi əməkdaşlığın daha da genişlənməsinə xidmət edəcək. Bundan başqa yeni avtomobil yolunun tikilməsi nəqliyyat xidmətlərini daha da yaxşılaşdırmaqla yanaşı bölgədə turizm inkişafına əlavə təkan verəcək. Dəhlizlə yük və sərnişin daşınmalarında əsas rol oynayacaq.